Ay İsmail. İsmail ben gelmişim ay İsmail. İsmail bir çölə çıx ay İsmail. Keçən 30 illik işğal müddətində milyonlarla insanımız öz uşaqlığını, gəncliyini, xatirələrini, doğmalarını, dostlarını itirdi. Millət olaraq itkilərimiz o qədər çoxdur ki, 30 ildən sonra vüsalımız da böyük ağrılarsız yaşanmır. Kəlbəcərdən olan bu şəxsin özünün sosial şəbəkə hesabından yayımladığı video itkilərimizin ən çox da mənəvi olaraq itkilərimizin necə də çox olduğunu göstərir. Ancaq 2 ildir qazanmışıq, ümid qazanmışıq. Ümid edirik ki, bundan sonra ancaq qazandıqlarımız çox olacaq. Rəngiz qara. Rəngiz qara İsmail evdədir. Niye cevap vermişsin? Ay Zeddin! Zeddin gelmiş ya Zeddin! Kim var evde? Ay Zeddin! Niye cevap vermiş adama? Haradasınız? Aa, ben de oynamaya geldim. Ay İsmail, ben de parayım. Aa, niye dinmirsiniz? Ben sana gelmiş ama işte çöreğinden yemeği al ben sana. Sessiz geldin ay. Hanımı ödeyim ben sahibim. Hanımı millet bu zaman. Ay Zimistan. Ay sen niye cevap vermişsin ben? Ben ne oldu bir daha tanrısın sessiz bir geldim. Ay Allah, hanım insanlar. (Gülüyor)